Pardon orada size. Biz icazeyle kelamdan şey başşehir icra hakimiyetine bildiriş verdik. Vermişsin size de icaze verilmiş. Maksada muvafık hesap edilmiyor. Bize icaze verilmiyor. Vermişsin size. Maksada muvafık hesap edilmiyor. Reis köyü de vermiş. Bir dakika ses salmayın. Zahmet olsun. Uçan yer al. Uçan yer al. Zahmet olsun. Kırağa durun. Kırağa durun. Gel ama beni bir nefere parıp verin. Vereyim icaze vermiyorum. Kenarlaşın size diyelim. Ben mecbur hemen içer sardırcam. Çetin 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 Niye gelmişsiniz buraya? Tabii ki məqsədimiz sağ tərəfə keçirsiniz. Nə qədər sağlılar? Bakın eləmə. Ölkələr Rus səfirini rədd edib qovub. Keçin Zəhmət olsun, keçin. Qabağa keçin. Rədd olsun Putin! Rədd olsun Putin! Rədd olsun! Putinə ölüm! Rədd olsun! Şovinist! Rədd olsun! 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 Bu ölçədən qaçaq çıxaq gedək, hara gedək? Sənəm ayrılmışam. Yazıq o gələrindən sağlıqlarını da ölçəmir ölçəyə, gedən gedək. Bir qalmış siz ölçədə adam qalmışsın, 10 milyonu yaşıq. Siz bizim işimizə mani olursunuz, bəbəylər. Siz gedirsinizsə biz qalaq burada. Yaxşı, yəni bu jurnalistləri paylaşacaq. Bu göstərişini bilirsiniz. Çəkin, yox mu? Saxla, saxla. Aşkala lazım deyil. Olmaz. Kesin, kesin, yolu bağlamayın. Kesin, yolu kesin kenara, yoldan kesin. Öyle de yok. Bununla plakatı eline almakla ne olur? Görsedin onu plakatı ve kumarlarını. Görsedin. Çok Qarabağ Rusiya deyil, Azərbaycandır. Azərbaycan da olacaq. Qarabağ Azərbaycandır. Bunlara qarşıdır. Rusiyanın Lissabondan Krasnoyarskaya qarşı qədər böyük bir Avrasiya imperiyası qurmasına qarşıdır. Və belə bir dövlətin ordusu burada sülməram ola bilməz. Nəyin bahasına olursa olsun burada rədd olunmalıdır. Bundan ötürü də bizim əsas məqsədimiz ictimai diqqəti proseslərə cəlb etməkdir.